Deməli, başlayaq elə isə vaxt itirməyək. Başlayaq sualların izahına. 3 elementi çoxluğun 0 elementin neçə alt çoxluğu var? Yəqin ki, çoxunu çaşıb 0 yazmışsınız, amma elə deyil. Birinci sualda doğru cavab olacaq B variantı. Bir dənə 0 elementli alt çoxluq. Deyəcək sual müəllim, o hansıdır? Boş çoxluğun özü. Boş çoxluq istənilən çoxluğun neçə elementli olur olsun? Neçə elementli olur olsun? Həmin çoxluğun alt çoxluğu olur. Yəni heç bir elementi olmayan çoxluğa da alt çoxluq deyilmiş olur. Doğru cavabımız 1'dir. B variantı. Keçirəm ikinci suala. Deyir ki, 37-yə bölünən elə ən kiçik ədəd tapın ki, 37-yə bölünən elə ən kiçik ədəd tapaq ki, həmin o ədədi 31-ə böldükdə qalıqda 30 alınsın. Aha. Bu ədədin rəqəmləri. Aha. 37-yə bölünən elə mən ədəd kiçik ədəd tapmalıyam ki, 31-ə böldükdə qalıqda 30 alınsın. 37-yə bölünən olsun ama. Mən baxıram ki, neyse bu sözü unuduram. Mən buradan baxmaq istəyirəm. Mən baxıram ki, üzürü sayın. Çox üzürü sayın. Bir dəqiqə düzəldirəm. Aha. Aha, düzəltdim dəyərli yoldaşlar. Diqqətli izləyək. Aha, biz harada qalmışdıq? Deyir ki, 37-yə bölünən elə ədəd tapmaq lazımdır ki. Baxın, 37-yə bölünsün o ədəd. Hansı ədəddirsə mən bilmirəm. 37-yə bölünən olsun. Ya deyək ki, bir 37 K ədədidir. 37-nin vurğularından biridir də məndəmin 37-yə bölünən bir ədəddir. Deyir bu ədədi 31-ə böldükdə, bunu 31-ə böldükdə deyir qalıqda məndəmin neçə alınır? Deyir X alınır. K ayrı, X ayrı. Ama qalıq nədir? Qalıq deyir 30 edir dəyərli yoldaşlar. İndi o zaman mən yazacağım 37K bərabər deyir. 31'i X'a vurub üzerine ne yazacağım? 30 yazacağım. Olar mı? Olar. Əslində bunu artık mən ne eləməliyəm? Seçme üsulundan hesablamalıyam. Çünkü başka bir yolu yoxdur açıq danış söz. Yəni belə deyir ki 30'u keçirsəm o biri tərəfə yenə də mənim üçün kömək olmayacaq. Onda mən bura 1 desəm bura eləyəcək bizim üçün 61. Yəni belə deyir ki 37'i nəyə sıfırlandı 61 eləməz. Düzdür ya yox? 2 desəm eləyəcək bizim üçün nə? Bura eləyəcək 62, 92 o da gendir nəsə eləmir. Düzdür ya yox? Bəli. Bura mən 3 desəm bura olacaq bizim üçün 93. 30 da gəlsin eləyəcək 123. Yəni bunu belə deyir ki məsələn 3'e vurulması ne edir? 111. Mənə sərf eləmədi. 4'e vurulması ne edir? 4'e vuranda eləyəcək bizim üçün 148. Bu 148 ola bilər mi? Xeyr. 31'i yəni belə deyək ki nəyəsə vuranda yəni gördüyünüz kimi bir, yəni bu ən azı 8 ilə qurtarmalıdır. O da alınmır. Onda bura 5 deyirəm. Görək. 37'i 5'e vuranda eləyəcək bizim üçün nə qədər? Eləyəcək 185. Bu necə 185 ola bilər mi dəyərli yoldaşlar? Bəli, bura 5 deyəndə avtomatik burada 185 olmuş olacaq. Başa düşdünüz mü? Bəli, bizim üçün doğru cavabımız deməli həmin ədəd 185 imiş. Oy müəllim, bu nətər bildirir? Vaxt çox keçir. Yox, bir hesablasın 5 nə qədərdir ki? Çox deyil ki. Həqiqətən 185 özü 37-yə bölünür. Yəni həmin 185-i 31-ə də böləndə 5 qalıq da 30 eləyir. Başa düşdünüz mü nə deyirəm? Bəli müəllim, başa düşdüm. İndi həmin ədədin rəqəmləri cəmi neçədir? 1 üstə 8 üstə gəlsin 5. Bu da eləcə 14. Doğru cavabımız D variantı. İkinci sualda deyil. Keçid alalım. Deyir 0 ile 9 arasında sadə ədədlər hansılardır? Sadə ədədlər dəyərli yoldaşlar 1'e ve özünə bölünən ədədlərə deyilir. Deməli bunlar hansılardır məsələn? 2'dir, 3'dür, 5'dir, 7'dir, 9'dur. Məsələn bax burada 1 olmaz. Burada da 1 olmaz. Bir nə sadədir, nə mürəkkəb. Burada da 1 olmaz. Burada 9 üzr istəyirəm qeyd elədim. Çox üzr istəyirəm. 9 olmaz. 9 bizim üçün mürəkkəb ədəddir. Çünki əlavə olaraq 3'e bölünür. Burada D variantı olacaq. Çünki belə deyir ki 2, 3, 5, 7. Başa düşdünüz mü? Sadə ədəddə belə deyir ki 1'e ve özünə bölünən ədəddir. 9 mürəkkəb ədəddir değerli yoldaşlar. Cevap olacaq D variantı. Çaşdırıcı sual idi. A variantı sizi çaşdıra bilər. Dördüncü suala baxıram. Deyir ki, deyirəm ki, çəndə bilmirəm nə qədər su var. Məndəmi çən nə qədər sudur? Daha doğrusu, çən bilmirəm nə qədər sudur. Deyirəm, x litr su tutur. Ümumi həcmidir çənin. Deyir, bunun 3'dən 2'sində su var. Yazdım, 3'dən 2x'da su var. Bunun 150 litri boşaldılarsa, 150 litr çıxdım. Çənin yarısı dolu olar. Yəni 2'dən 1x olar.
Yəni əgər 3-dən 2 x-dən 150 itir çıxsam, 2-dən 1 x-ə bərabər olar. Müəllim, mən məxrəcdən qorxuram, bu biabır olmayasan səni. Onda nə edəcəksən? Onda qorxumuzu aradan qaldırmaq üçün hər tərəfə 6-ya vuracaq. Düzdür ya yox? Ayıs ol. Onda burada da 6-ya vuracaq, burada da 6-ya vuracaq, burada da 6-ya vuracaq. O zaman olacaq bizim üçün 2 2 4 x çıxılsın 6-nı 150-yə vuranda eləyəcək 900. Bərabərdir. Burada olacaq bizim üçün nə qədər? 3 x. O zaman 9-u atıram sağ tərəfə. Düzdür ya yox? 4 x burdadır, 3 x atdım sola. X bərabərdir 900. Yəni ki, narazılığınız olmaz. Deməli, çən neçə litr tutur? Çənə demişdim 2 litr. O da oldu 900 litr. Doğru cavabımız olacaq D variantı, dəyərli yoldaşlar. Keçdə alınan 5-ci suala. 5-ci sual çətin sual deyil. Sadə bir tənlik verilib. Yazılıb ki, burada 7 vurulsun x minus 2 bərabərdir 10. Düzdür ya yox? Ay, sağ ol. Baxıram ki, burada mən belə yaza bilərəm da. 7x bərabərdir. 7x çıxılsın. Vurub açıram mən bura. Olacaq nə? Çıxılsın 14 bərabərdir 10. O zaman 7x bərabərdir 14 keçsin o tərəfə. 10-un üstü 14 gəlində 24 edir. Düzdür? Ay, sağ ol. X bərabərdir nə olacaq? 24 bölünsün 7. Ay, məlim bölünmə dəxilə qaracam. Ay, nədən qorsam? Deməli, nə edəcək biz? Bizdən istəyir ki, bizdən bu istəmir ki. 35 x üstü gəlib 10 istəyir bizdən. Onda x-in yerinə götürəcəm, qoyacaq 7-də 24-ü. Bu deyə nə x-lar gedir? Ben yağdan niyə ağlıyordun ki? 5 vurusun 24 nə qədər edəcək? 120. 120 üstü 10 gələndə edəcək 130. Hazır. Cavab edir Y variantı. Çətin sual deyildi ki? Yox.